15 manatı neyin etsin? Apardım, nənəmə verəcəm. Dadam başlasın, gəl verəcək. Anamsın da axı. Dadam, mənim anam yox. Ki, məhkəmə dedi ki, Elvin götürək, Elvin götür, Hasan götürün, dedi, heç Hasan götürmürəm. Biz axtı getdi, ona nefret edirəm. Anasızlıq nə demək? Anasız çox pis istəyir. Görüşmək istəyirəm, amma ki, uşaqlar vallaha məni küçədə zadda görəndə daşa basırlar, ağaca basırlar, qoymurlar məni yaxınlarına. Mən isə ki, mən varım. Saxlayacaq sizə. Mən olmadan gələşəcək. Oğlunuz nə var rəhmətə gedib bəs? Yanvarın 10-da. Nədən rəhmətə gedib? Buradan başla, yolla getməyib, burada deyik kəsədir, buradan başla, çöndə yıxılmışdı oraya başla. Təzqi vacibdir, şəkər vacibdir. Gəlin o vaxtdan, bu vaxtdan biz maraqlanat da baxlarım. Yox, Allah, heç uşağa belə də baxmış. Yox, uşağını hiç istəmədi. 25 mat uşağı almayı kəsmişdi, onu da hiç vermirlər. Neçə ayda almışsınız? 11 ayda. Dolanıq da belə. Ne ilə dolanmışsınız? Ne aylığımla. Bir de yolda böyle məhsulumuzdan satıb onunla dolanıyor. Onun işləməsinə ehtiyac var mı? İşləyir mi? Allah ne işliyi dendi, kim atışmaz uşaqdan ne kadar. Ben özüm bak o aylığı saklayıp ne ineceğim sizin boğazınız için, ay, tobar olsun. Her aylığım var ve öğüt pratikuna doldurdum, gelen ayak kimi. Ben hiç koymamışım buraya yoksulluk çek atasında. Çetin değil mi böyle? Elbette çetindi, uşağı ata lazımdı. Onun üç yaşım var. Biraz üstüne kışkırdım. Dedim, niye biz bu yavruyu düşünün evimle? Boş vaxtlarımda heyvan saxlayıram. Hani ihtiyacım var mı? Yok. İhtiyacım yok. Özüm özümü saxlayabilirim de. Ha, başlamış anda. Sen orada deyirsen ki, istiyorum ki, biraz pul kazanım, atamın qəbul daşını koymak için. Ama ne, onun biz bilmemişim, koyduruf var. Düşünmüyor, şahtı kalmıyor da, indi ile danışıyor. Ama yok, özüm düzeltmiştim. Çay da öyle düzeltmiştim. Gün ortadan sonra gidelim mezanıma. Özün doldurursan özün? Ha, bir maat. Dedi, ata mektebe gidildi. Ata bir maat verir. Ata üç maat verirdi. Atamı çok darxımışam. Atama bir de söz vermişim ki, dalaşmayacağım. Ben eşimle dalaşmıyorum. Benim atam ürünümdedir. Ben polis aradım. 4 ildə ayrılmışıq. Kimsəsiz insanım. Qor-qonşu köməkləyir, dolanıram. Almet də kəsiblər, vallahi verə bilmirəm. Vallahi nə bilim, fəhləli olsa gedib 5 manat, 3 manat alıb çörək pulu qazan. Elə olur ki, mən acı yatıram. Sənin ilə dolanıram. Həm də uşaq yaxın gəlmir.